Hər kəsə salamlar, mən Məhiyyəddin Navajalə, məni izləyənlər, kanalıma yeni qatılanlar, hər birinizi xoş gördük. Bugünkü videomda mən sizlərə ən sadə şəkillərdən başlamış, ən mürəkkəb şəkillərə kimi rəsimlərin çəkilməsində hansı texnikalardan istifadə edilməsini həm göstərəcəm, həm də qısa bir izahatını vermək istəyirəm. Mənim öyrəndiyim və sizlərə məsləhət bildiyim texnikalardan biri qurma texnikasıdır. Qurma nə deməkdir? Qurma bizim gördüyümüz və görmədiyimiz hissələrin çəkilməsi deməkdir. Bugün mən sizlərə həmin texnika ilə ən sadə 10 şəkilin çəkilməsini göstərəcəm. Karandaş, kağız, tozanlarınızı hazır edin. Dərsimizə keçək. Hazırsınızsa başlayaq rəsmimizə. İlk öncə alma rəsmini işləyəcəyik. Alma rəsmimizi qurma və alma forması ilə işləyəcəyik. İlk öncə belə bir dairə çəkirik. Dairənin içərisində sağ və sol tərəfindən 2 yarım dairə xətti çəkirik. Baxın, belə bir formada. Çəkdikdən sonra onun yuxarı hissəsində 2 balaca yarım dairə xətti çəkirik və almanın saplağını belə bir formada işləyirik. İndi burada alınma formasını göstərəcəm sizə. Gördüyünüz kimi belə qurma formasını işlədikdən sonra burada həmin qaydada qurma formasını işləyəcəyik. Belə və axırda alınma formasını görəcəksiniz. İlk öncə dairəmizi çəkirik. Dairənin içərisində sağ və sol tərəfindən yarım dairə düz xətti çəkib aşağı ilə birləşdiririk. Yuxarıdan da 2 yarım dairə xətti çəkirik. Almanın saplağını işləyirik və pozanımızla dairəni silirik. Dairəni sildikdən sonra birazca düzəlişini edəcəyik. Belə. Gördüyünüz kimi adi dairəni silməklə alma öz formasını aldı. Baxın bu qaydada. Qurma və alınma forması. Ancaq yenə də deyirəm. Alınma formasını da işlədiyimiz zaman qurmayla işləyirik. Sonra qurma xətlərini silirik. Alınma forması görürsünüz belə formada alınacaq. İkinci olaraq armudu işləyək. Balaca dairə, böyük dairə, dairələrimizin kənar xəttini birləşdiririk. Aşağıda balaca dairə, yuxarıda balaca dairə. Yuxarıdakı balaca dairədən armudun saplağını çəkirik. Aşağıdan onun tükçüklərini işləyirik. Bu, qurma formasıdır. Həmin qaydada alınma formasını işləyək. Balaca yarım dairə, yox, balaca dairə, üzr istəyirəm. Balaca dairə, böyük dairə, aşağıdakı dairədən içərisində balaca yarım dairə. Burada da yuxarı hissədən yarım dairə çəkirik, kənar hissələri birləşdiririk, sağ və sol tərəfi birləşdiririk. Burada onun tükçükləri, burada isə armudun saplağını çəkirik və içərdəki dairə xəttimizi silməyimizlə, baxın, gördüyünüz kimi armud öz formasını alır. Görürsünüz, karandaşı bərk basmıram. Karandaşı bərk basmaq lazım deyil. Yüngül basırsınız ki, sildiyiniz zaman həmin hissələrdə çəkdiyiniz xətlərin izi qalmasın. Baxın bu qaydada. Qurma və alınma forması. Və bu dairəni üst tərəfindən buradan düz xət çəkirik. Buradan da düz xət çəkib həmin xətləri birləşdiririk. Bu xəttin içərisində çiyələyin, yarpağın yerlərini işləyirik. Qurma forması.
həmin qaydada işləyək. Gördüyünüz kimi həmin qaydada işlədim və içərisindəki dairəni silirik. Buradan da çəkdiyimiz düz xəttin yerini silirik. Görürsünüz, qurma ilə işləmək necə asan və sadədir. Adi silməyindən çiyələk öz formasını alır. Sadəcə olaraq onun birazca düzəlişlərini vermək lazımdır. Birazca yarpağının yerini çəldirik. Və çiyələyin içərisindəki toçqaları işləyirik. Bu toçqaları belə də işləyə bilərsiniz. Bir deyəkən. Belə toçqa formasında da işləmək olar. Belə formada da işləmək olar. Baxın, belə. Bu formada da işləmək olar. Müxtəlif formalarda işləmək mümkündür. Mən belə formada işləyəcəm. Oradan buradan belə formaları işləyirsiniz. Dördüncü olaraq turp dəstini işləyək. Dairəmizi çəkirik. Yarım dairə buradan, digər yarım dairə buradan çəkirik. Hər iki hissəni çəkib aşağı ilə birləşdiririk. Yuxarıda onun yarpaqlarının yerini belə formada işləyirik və aşağını bu qaydada dalğa formasında. Baxın, dalğa formasında işləyib aşağı hissə ilə birləşdiririk. Baxın, belə formada işləyəcəksiniz. İçəridən, çöldən, içəri, çölə birləşdirdiniz. Və yaxud da ki, dalğa kimi onu belə formada gətirib ora düz xəttə birləşdirirsiniz. Buradan alınma formasını işləyək. Dairə, yarım dairə buradan, digər yarım dairə buradan, aşağı ilə birləşdir. Yuxarıda onun yarpaqlarının yeri və aşağısını belə dalğa formasında işləyirik. Sonra pozamdan çəkdiyimiz bu yarım dairəni silirik. Sildikdən sonra birazca bunların düzəlişini işləyirik. Yarpağın içərisindəki xətlərin yerini çəkirik. Buranı düzəldirik. Və bu aşağıdan uzun, qısa, uzun, qısa belə düz xətlərini çəkirik. Beşinci olaraq banan rəsmini işləyək. Bananı iki formada işləyək. Biri bağlı, biri açıq formada. İlk öncə açıq formada işləyək. Belə bir yarım düz xət. Buradan buranı birləşdiririk. Buradan buranı. Orta xəttimiz. Düz xət. Aşağı xəttə birləşdik. Buradan və buradan digər xəttlərini çəkirik. Bura aşağı ilə birləşir, burada bura ilə birləşir və içərdən yarım dairəni çəkirik. Buradan da aşağıdan da digər yarım dairə xəttimizi işləyirik. İndi buradan alınma formasını işləyəcəyik. Həmin qaydada çəkirik. Orta xəttə qısa, uzun birləşdi. Buradan da düz xət aşağıdan birləşir. Burada həmin qaydada və içərdən dairəni çəkir.
Aşağı birləşmə nöqtəsinin içərisində belə yarım dairə xəttimizi çəkirik və alınma formasında nə edəcəyik? Bu xəttimizi saxlayırıq, buranı silirik. Buranı və buranı, bu aşağıda birləşdirmə yerini, birləşdirmə xəttini silirik. Sildikdən sonra birazca düzəlişlərini verdik bu qaydada. Anın açıq forması. Burdan isə bağlı formada işləyərik. Həmin qaydada çəkirik. Bağlı formanı qurmasız da işləyə bilərsiniz. Orta xəttimizi silirik. Aşağı xəttimizi də həmçinin silirik. Bananın bağlı formasında buradan düz xətt çəkəcək, ancaq xəttləri birləşdirməyəcək. Buradan belə ikinci xəttimizi isə birləşdirəcək. Buradan bura kimi. Bağlı forması da bu qaydada olacaq. Buradan işləyək qarpız rəsmini. Dairə çəkdik. Dairənin içərisində balaca bir dairə çəkirik və qarpızın qara xəttlərini. Baxın, bu qaydada işləyəcək. Belə. Bu istiqamətdə gəldiniz. Bunun əks istiqamətində belə çəkəcəksiniz. Bunu belə gəldiniz. Buradan belə gedəcək. Onun əksinə doğru gedəcək. Belə. Bunlarda bir çoxları səhvə yol verir. Baxın, bu qaydada çəkir. Belə gəlir. Elə gəldiyi qaydada da belə gedir. Belə. Bu doğru deyil. Bunu bu qaydada işləmək lazımdır. Belə gəldiniz. Bunun əksinə doğru gedəcəksiniz. Baxın, belə. Bunun əksinə doğru bu qaydada aparacaqsınız. Və bunun qarpızın saplağını deyək. Belə işləyəcəksiniz. Bu qaydada. Baxın, kənarda göstərirəm. Belə. Belə əksinə yox. Belə. Bu qaydada işləyəcəksiniz. Bunlar isə qara olduğu üçün mən rəngliyim. Bu hissələri qara rəngdə olur. Bəzi rəsimlərimizin işlənmə texnikası çox sadə olduğuna görə onlarda, necə deyim, bu gördüyünüz bu qaydada promoy qurma, alınma, qurma, alınma çəkməyə ehtiyac olmur. Misal üçün, banan rəsminin bağlı formasını qurma və alınma forması ilə çəkməyə ehtiyac yoxdur. Promoy gördüyünüz qaydada işlənilir. Həmçinin qarpızda. Promoy gördüyünüz qaydada belə işləyirsiniz. 8-ci olaraq kök rəsmi işləyək. Bu qaydada belə çəkəcəyik. Gördüyünüz kimi qalından incəyə doğru gedir. Buradan da həmçinin qalından
İnciyə doğru gedir. Həmçinin kök rəsmində də qurma və alma formasına ehtiyac yoxdur. Onları promoy işləməyə olur. Burada onun yaprağını işləyəcək. Yaprağını belə formada işləyirik. Aşağı hissəsini qaydada. Gördüyünüz bu qaydada olacaq. Kökəsini. Üçüncü olaraq gilaf rəsmini işləyək. İki dairə çəkirik. Yanaşı iki dairə. Dairələrin içərisində bu formada. Baxın, baş hissəsi belə gələcək. Belə düz yox. Bu formada. Belə. Dairənin içərisində bu formada çəkirik. Belə. Burada. Həmçinin də burada. Çəkirik. Çəkdikdən sonra onun saplağının yerini belə. Buradan da bu qaydada belə gələcək. Və ikinci düz xətti də çəkirik. Ve belə. Sonra onun baş hissəsini işləyirik. Qaydırılacaq. Alınma formasında yenidən dairəmizi çəkirik. Dairənin içərisində iki yarım dairə burada və burada. Çəkdikdən sonra dairənin yuxarı hissəsini silirik. Hər ikisində də silirik. Sildikdən sonra birazca düzəlişini veririk. Və onun saplağını işləyirik. İkinci nazik xəttini də çəkirik. Yuxarı hissəsini tünd rəngdə işləyib belə rəngləyirik. Və istəsəz belə yarpaq rəsmi də işləyə bilərsiniz. Yarpağı da necə işləyirik? Gördüyünüz kimi baxın. Qalından inciyə doğru gəlir. Buradan da qalından inciyə doğru gəlir. Bu qaydada. Belə. Və içərisində düz xətt çəkirik və onun xəttləri eyni istiqamətdə yox, oradan buradan belə çəkirsiniz. Onuncu olaraq nar rəsmimizi işləyək. İlk öncə dairə çəkirik. Dairə. Dairənin bu hissəsində yox, bu hissəsindən belə iki düz xətt çəkirik. Baş hissəsini belə üçgən formasında birləşdiririk. Aşağında düz xətlə birləşdiririk. Və bu üçgən hissəsini baxın, buradan belə gətiririk. Buranı birləşdiririk. Və buranı birləşdiririk.
və bu arxada görünən hissənin də üçgən formasını çəkirik. Bu çəkdiyimiz düz xəttin alt hissəsini isə yarım dairə formasında göstəririk. Bu onun qurma formasıdır. İndi alınma formasına baxaq. Dairəmizi çəkdik. Dairəmizi çəkirik. Dairənin bu hissəsindən iki düz xətt çəkirik. Aşağıdan da düz xətt çəkib həmin xəttlərlə birləşdiririk. Yuxarı hissəsini üçgən formasında bu formada çəkirik və bunun bu hissəsindən belə düz xətt gətiririk. Buradan və buradan. Sonra isə bu xəttləri bunu burayla birləşdiririk. Bunu da bu hissə ilə birləşdiririk. Və arxadan görünən üçgənlərin yerini də çəkirik. Belə. Çəkdikdən sonra bunun aşağı hissəsinin yarım dairəsini dəyişdiririk. Və gördüyünüz kimi qurma alınma forması, qurma alınma forması işlənmə qaydası belədir. Dərsimiz bu qədər idi. Əminəm ki, dərs bir çoxlarınızın xoşuna gəlmişdir. Çünki doğru texnikadan istifadə etdiyiniz zaman istənilən rəsimləri çəkmək mümkündür. Əgər siz də mənim sizə məsləhət verdiyim texnikalardan istifadə edərək qəşəng rəsimlər çəkmək istəyirsinizsə, dərslərimin davamını izləmək istəyirsinizsə, kanalıma abunə olun və izləmədə qalın. Çəkdiyiniz rəsimləri mənə Instagram hesabıma yollayın ki, mən sizin rəsimlərin hansı hissənin doğru və yanlış olduğunu bildirim. Belə, bugünlük bu qədər idi. İnşallah bəyənmisiniz. Gələn dərs videolarımda görüşənə dək, hələlik, sağ olun.